Əvəzin məhkəməsinə qalanda əvəzin məhkəməsindən heç kim razı olmaz. Bu bir ildə, bir il bir aydır nahaqdan yatan məhkəmədən heç nə yox, ortalıqda heç nə yox, gələn deyil, görməmişəm, bilməmişəm. Bu məhkəmədən heç kim razı qalmaz, amma bu məhkəmənin gedişindən demək olar ki, mən razı qaldım. Enilə bəyin danışıqları mənim çox xoşuma gəldi, olanı danışdı, Allah köməyində dursun. Olanı elçini danışdı deyirsiniz ki, məsələn, danışdıqları əsas hansı danışdıqlarını əsas, əsas məni o razı saldı ki, o təşəbbüsün elçindən gəldiyini danışdı birinci. Bu təşəbbüs elçindən gəlib, bu, o evin iç adamı olduğuna görə o evin bütün hər dərdini, səhərini bilir. Bilən adam kimi də elçinin, bir də dedi ki, mən şahidim yox, sübutum yox. Mən Eynilə bəyə demək istəyirəm ki, şahid sübut nətər olur? Mehriban xanım pulu əlindən elçinə sahib verib, sabah da elçindən sahib götürüb. Şahid sübut bundan artıq nə şahid sübut olacaq? Eynilə bəyin bir də sözü xoşuma gəldi ki, onlar dilçidirlər daha, jurnalistlər dil adamıdırlar. O dəlal sözünü nə qədər fikirləşsəm, yadıma sala bilməzdim. Elçini dəlal adlandırdı, qurban olma onun dillərinə. Elçini ben 14 ildir tanıyıram. Elçin 11 ay əvəzi məhkəməsi getdi. Mən elçinin dilindən 11 kəlmə əvəzi müdafiəsi haqqında söz eşitmədim. Dəyəndə də əvəz deyirdi ki, niyə gəlmirsən, niyə məni müdafiə eləmirsən? Deyirdi, əvəz müəllim özün sənin zadın eləyirsən, vəkilliyini. Sən iş vəkil lazım deyil. Elçin əvəzin xasiyyətini öyrəndi, bildi. Bildi ki, əvəz üzünə gülənin o dəqiqə elə bilir ki, da qardaşıdır, yoldaşıdır, iç adamı. Bunun dostu, sirdaşı, bir-birindən çörək kəsib, bir-birimizin, biz elçinin atasının yas yerində iştirak eləmişik biz. Toy yolu edər, ad günü yolu edər, bir-birinə aladarsan, onlar yasında iştirak eləmişik biz o adamı. O ki, əvəzi arxadan vurdu da, mən nə deyim ona? Da mənim ona sözüm yoxdur. Bu cuma günündə mən Allahdan bir möcüzə gözləyirəm. O möcüzə də mənim ürəyimdədir. Mən Allahdan nə istəmişəm indiyə qədər onu almışam. Ona da nail olacağım Allahın köməkliyinlə. Elçin bir qeyrətsiz, bir qeyrət adamdır. Bir qeyrət adam nə qardaş olacaq, nə yoldaş olacaq, nə bunu elçin alıb, elçin qaytarıb.